Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistanda çok mühüm hadisə baş verib. Ermənistan əhalisi 7150 nəfər artıb. Bir qaz Ermənistan mediasına istinadən xəbər verir ki, bu sözleri Ermənistanın baş naziri Nikol Paşinyan hökumətin iclasında deyib. Paşinyan qeyd edib ki, bu çox mühüm göstəricidir. Baş nazirin sözlərinə görə ölkədə son 5 illə müqayisədə ən yüksək doğum səviyyəsi qeydə alınıb.